Paytaxtda restoranların sıx yerləşdiyi Bəkir Çobanzadə küçəsində yerləşən restoranlardan birindən çıxan iki qadını yolu keçmək istəyərkən avtomobil vurub. Qəza nəticəsində xanımlardan biri dünyasını dəyişib. Belə hadisələrin həmin ərazidə tez-tez baş verdiyi deyilir. Əməkdaşlarımız həmin ünvanda olub qəzaların səbəblərini öyrənməyə çalışıblar. Hadisə Nizami rayonu Bəkir Çobanzadə küçəsində baş verib. 65 yaşlı Kəmalə Bağırova və 63 yaşlı Gülarə Əfəndiyeva şadlıq evindən çıxaraq yolu qarşı tərəfə keçmək istəyib. Həmin vaxt onları Kia markalı avtomobil vurub. Piyadalar ağır vəziyyətdə Sabunçu tibb mərkəzinə yerləşdiriliblər. Gülarə Əliyeva tibb müəssisəsində ölüb. Digər xanımın müalicəsi davam etdirilir. Əslində bu ərazidə belə hadisələr tez-tez baş verir. Sürücülər deyir ki, piyadaların məsuliyyətsizliyi faciəyə səbəb olur. Konkretdə elə bir ki, yol bunların ürəyi harda istəyir, dəfələr az qalıb maşının altında düşən olsun, nə uşaq, nə böyük, yəni onu içmək lazımdır, içməsələr də özlərini yolun altına atırlar. Xəttə olmadan, zolaq olmadan keçirlər, svetofora bəzən fikir vermirlər, bəzən içkili vəziyyətdə restoran qıraqlarındadır, yola baxmırlar bir. Yəni keçirlər, keçid olmayan yerdə keçirlər. Sonra keçid olan yerdə keçirlər və svetofordan istifadə eləmirlər. Piyadalar isə sürücüləri müqəssir hesab edir. Adıq bir maşın gedir, mənə görə-görə sürətlənir tez keçmək üçün. O nə deməkdir? Fikir verən yoxdur, başa düşür. Ona qətiyyən fikir verən yoxdur. Valla mənə yol verəndə, halbuki mənim yolumdur. Biz şəhər müəllimi qoymuşu deyirəm, çox sağ, Allah razı olsun. Halbuki mənim haqqımdır. Problem yaradırlar. Dəndi sərxoş olanda, onun narkon upretilfət eləyəndə pozurlar, qanunu pozurlar. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən deyildi ki, hər iki tərəf qanun pozuntusuna yol verib. Adətən piyadalar onlar üçün nəzərdə tutulan hissələrdən keçmir, sürücülər isə sürət həddinə riayət etmir. Bu səbəbdən də adı çəkilən ərazidə yol nəqliyyat hadisələrinin qarşısını almaq üçün polis əməkdaşları mütəmadi xidmət göstərirlər. Təbii ki, paytaxtın inzibati ərazisindən düşən küçə və prospektlərdə hərəkətin nizamlanması, hərəkət iştirakçılarının təhlükəsiz hərəkətinin təmin olunması istiqamətində əməkdaşlarımız tərəfindən tədbirlər həyata keçirilir və dislokasiya üzrə xidmət təşkil olunur. Xidmət zamanı hər hansı bir çatışmazlıq aşkar olunarsa, dərhal əməkdaşlarımız tərəfindən tədbir həyata keçirilir. Xüsusilə də Şadlıq Sarayı yerləşən küçələrdə sürücülər daha diqqətli olmalıdırlar. Qarşılarına anidən piyada çıxa bilər və hər an xoşa gəlməz hallar baş verə bilər. Piyada zolağından keçmək istəyənlərə yol verməyən sürücülər 50 manat, yolu onlar üçün nəzərdə tutulmayan yerdən keçən piyadalar isə 20 manat məbləğində cərimələnir. Sərxan Abbasəliyev, Feyruz Rasimoğlu, Südabə Sabirqızı, Ayrı bir xəbər.